1 iyun 2023-cü il Müdafiə Nazirliyinin yaydığı bir məlumatı diqqətinizə çatdırıram. İyunun 1-i saat 09:10-da Ermənistan Silahlı Qüvvələrinin bölmələri Tovuzqala rayonunun Çınarlı yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən Azərbaycan ordusunun Tovuz rayonunun Əsrik Cırdaxan yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrini atıcı silahlardan atəşə tutub. Bildirilib ki, saat 10 radələrində isə Rusiya sülhməramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri tərəfindən ordumuzun Şuşa rayonu istiqamətində yerləşən mövqələri atəşə tutulub. Bölmələrimiz tərəfindən qeyd olunan istiqamətlərdə adekvat cavab tədbirləri görülüb. Bundan başqa qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri kənd təsərrüfatı işləri adı altında mühəndis texnikası cəlb etməklə Şuşa və Xocavənd rayonları istiqamətində döyüş mövqələrinə təminat yolunun çəkilməsi məqsədi ilə torpaq yolda genişləndirmə və təmir bərpa işləri görməyə cəhd ediblər. Azərbaycan ordusunun bölmələri tərəfindən görülən təxirəsalınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb.